Anam evimizə dönmək istəyir, görünmək istəyir, görmək istəyir. İpək çalağayı çəkib başına, qayıdıb gəlinlik qızlıq yaşına. Bəzənib elə bil otvaya gəlib, mənim ad günümdə boyluya gəlib. Analar unutmur balalarını. Tanrım, anaların dualarını bizim üstümüzdən əksik eləmə. Qadın kəsik olur, kəsik eləmə. Anam gördüyünə məhəttəl qalır. Nə ocaq yeri var, nə çəpər qalır. Nə qapı bacadan əsər əlamət. Kimdən soruşsun ki, kimindir həyat? Qalxıb pəncərədən baxır içəri. Nə ev var, nə evdə köhnə şeyləri. Sənayi var idi, götürübdülər. Su daşı var idi, itiribdilər. Divardan gəvəni qoparıbdılar. Söküb taxtımıza aparıbdılar. Üstü müşəmbəli çörək dolu, o da gözə dəymiş. Yerində deyirəm, ay ana, ev bizimkidir. Divarlar biriydi, indi ikidir. Mebel alıbdılar, təzə qət təzə. Parket döşüyüblər kənd önümüzə. Kran çəkiblər, təzə su gəlir. Kəndlərə dağların havası gəlir. Biraz aralda dəmir darbaza, qızıl gül əkiblər bizim doqqaza. Anam gördüyünə inana bilmir. Yol onu tanıyıb gətirib evə, anam yolu izi tanıya bilmir. Tali talisizi tanıya bilmir. Evinin yerində evini gəzir. Mən onu gəzirəm, o məni gəzir. Anam baxa-baxa qayıdıb gedir. Mən də yuxuda ayrılıb gedir. Bu da bir nağıldır qızım. Anam haqqında nağıldır. Atam rəhmətə girəndə mənim bir yaşım vardı. Anamın 26 yaşlar idi. Ata bir, qardaş bacılarım var. Anam çörək bişirərdi, mən də satardım. Beləcə dolanardıq. Mən sıxıntı, nə də yetimlik görməzdim. Mən orta məktəbi bitirdim, Gəncə Pedagoji Universitetinə girdim. Universiteti qutarandan sonra əsgər getdim. 4 aycı əsgərlik xidmətində idim. Birdən xəbər gəldi ki, anam rəhmətə gedib. İnan Allaha, bütün dünyam başına fırlandı. Əsgərlikdən qaçmaq istədim. Komandirin otağına girib icazə istədim. Komandir vermədi. Mənə dedi, ölüb-ölüb mənə nə? Sən heç ara gedə bilməzsən. Tətiyi çəkdim düz komandirə. Dedim, icazə verib qoy gedim. Yoxsa anınızı qıracam. Komandir icazə verdi. Dedi, qoy getsin. Açın qapıları. Getdim. Gelib onun dəfn mərasimində iştirak etdim. 3 gündən sonra qıya etdim. Nə olsun, qaydanlar səmənə həbs cəzası kəsilmişdi. Çox yaxşı yadımda düşür, rəhmətli Rəsulunuzun köməyi ilə mən həbs olunmadım. Nəriman bəy, gəlsəniz Nabat xalanın bir çörəyini tamaşa edin və keçmişi xatırlayın. Buyurun uşaqlar. Thank you.
gözəl anam, gözəlliyin xəlvətdə qaldı. Şirinliyin bir nabatda, bir kənddə qaldı. Mən də getdim, tək məzarım bu kənddə qaldı. Kənd evindən göl evinə köçdüm, ay ana. Heç anamın isti saçı unudular mı? Mən gördüyüm ana, bacı unudular mı? O qızların uzun saçı unudular mı? Mən doğulan gün çınar ətirlər. Mən unutsam, qoca çınar mənə nə deyər? Romalılar Kür çayını bu yerdən keçib. Poylu səndən tarix keçib, bir vətən keçib. Azərbaycan sən keçdiyin körpüdən keçib. Yazılmayan tariximiz bu torpaqdadır. Yazılanlar, pozulanlar pulutaqdadır. Palıqların göldəsində xumarlanmışam. Üz gözümə gün düşüb, gündə yanmışam. Nə çağırıb oyadıblar, nə oyanmışam. İtib gedib o zamandan o yuxuları. Bax, beşiyim buydu mənim, apoylular. Dəftərindən köçürməyə qoymadı məhər. Sol əlinin kölgəsində yazdı bir təhər. Tabaşiri yeyirdi ki, şəkərdir şəkər. Deyirdilər, dərs keçiblər ona beşikdə. O sinifdə birinciydi, mən də eşikdə. Açıb sinə dəftərimi varaqlayardım. Gedən gedib qalanları soraqlayardım. Qabağıma kim çıxırdı, qucaqlayardım. Üz gözündən oxşayardım, flankaş olar. Ya Abbasdı, ya Abşərdi, ya Əvəz olar. Beşiyimdən məzaracan, aldanan mənəm. Dünya yenə cavan qaldı, qocalan mənəm. Məndən sonra aparıblar gözəl poylunu. Uşaqlara tapşırıblar vağzal poylunu. Axsafa mənimkidir, sən də mənim, Azərbaycan. Səndən başqa nəyim vardır, mən də mənim, Azərbaycan. Bir damlada bir ümmanı vəsb elədim, Azərbaycan. Mən səndən baxdım bu ümmanın damlasına. Poylu, səndən boylanıram, Azərbaycan dünyasına. Nərman müəllim, yaratılığınızda qadına böyük hörmət etmişsiniz. Bəs necə? Qadın ilahi varlıqdır. Birinci anamın timsalında gördüm. Sonra isə Sara xanımda gördüm. Canım yandı, canay habin. Təzələdiyin bir yaramı. Aracaqdı kaman boy, apardı çeyirlər salamını. Ələndi torpağım, daşım. Mən ağlayıb qutarmışdım. Ağlar tellər saramı. Qarşımda canlı xəyalsan. Qışqırırsan, amalansan. Çal ha bir çal, belə çalsan. Kaman dirildər saramı. Kaman dirildər saramı. Harfa sayı astı da astı, ses aramı.
Sara çox qəribə qadın idi. Mənə deyirdi, şairin qadını olmaq şərəfdir. Ancaq sonra mənə dedi ki, qızıma şair elçiyası vermərəm. Mən onu başa düşürdüm. Çünki şairin həyat yoldaşı olmaq çox çətin və çox şərəfli bir işdir. Şeirlərinizə yaxşı musiqi bəslənir. İndi isə Elnurun ifasında Nərdivan mahnısını dinləyək. Dünya nərdivandır. Qalxanda mehribandır. Enəndə nə yamandır. Görüşdük pillələrdə, yolun yarısında biz. Sən qalxırdın bu dəmdə, mən gelirdim. Xəbərsiz. Səni arzularla dağılırdı nərdivan. Məni hatirələrə dindirdim o zaman. Daha qalxa bilməzdim, nə o güc, nə o qudrət. Sən də enə bilməzdin. Haqlı, haqsız vermişdir öz hökmünü təbiyyət. Düşməyəydi bu görüş heç ağrıya. Ya sən əvvəl gəlin, ya mən sonra dünyaya. Nə o güc, nə o qüvvət. Çünki o güc, nə o güc.
Buyurun uşaqlar, bir səhrəsinə tamaşa edin. Ayarıçmə salam. Ev salmaq mənim başımı sana deyir. Deyək ki, işçü sahib ol. Sən nə işçü sahib olmaq istəyirsən? Bir peşən yoxdur. Yenə də vəzir vəkilimi yığım, məsləhətləşim. Görüm sənə nə iş verə bilərəm. Yuxarı vəzifəni verə bilmərəm. Aşağını da bəyənmirsiniz. Vəzir. Şahsan. Vəzir. Bu mənim qardaşımdır. Biz buna nə iş verə bilərik? Sizin qardaşınıza iş tapdım. Gəlin sizin qardaşınızı pil əkmək. Pil əkmək? Bəli, bəli, pil əkmək. Çünki bu ölkədə nə fil var, nə də xəstəlik. Bu əla fikirdir. Bax, bu gündən oldun fil əkmək. Dicə dolan, hörmətin də o bir səkimlərdə artıq olar. Dicək dolan. Aylar illər keçir və padşahın qarşı fil əkimi adına dolanmağa başlayır və bir gün ölkəmizə Hindistandan qonaqlar gəlir. Şah sağ olsun. Buyur vəzir. Ölkəmizə qonaqlar gəlir. Kimlərdir? Hindistandan gəlirlər. Hindistandan? Bəli, bəli, Hindistandan. Buyursunlar. Buyurun, gəlin. Vəzir, sən apar qonaqlarımızı yerləşdir. Qoy, yesinlər, içsinlər, əylənsinlər. Bizdən razı geçsinlər. Qonaqlarımız sizin üçün bir fil, bir də rəqqasə qız gətirir. Rəqqasə qız? Bəli, bəli, rəqqasə qız. Buyursunlar, buyursunlar. O bir pafka. O bir pafka da açtı. O bir şey.
Bu qonağın neçə bir yoxdur? Bu qonağın yolda gələnlər hili xəstələr. Hili xəstələri? Bəli, bəli, hili xəstələri. Ne demək olar? Sizin qardaşınız filəkin. Mənim qardaşım. Bəli, bəli, sizin qardaşınız. Əmr edin, gedək gətirək. Yaxşı, ne, gedin gətirin. Filəkin, bu qardaşın fil xəstələri. Fil xəstələri? Bəli, bəli, fil xəstələri. Mən neylə yəbdərəm? Necə neylə yəbdərəm? Sən ki filəkinsən. Mən filəkin. Bəli, bəli, sən filəkinsən. Bu da onun fili.